Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Laçın yolunda vəziyyət değişmeyip. Axaraz haber verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin bülletində bildirilib. Rusiya sülh məramlı kontingentinin 7 saylı postu ərazisində avtomobil yolunda vəziyyət değişmeyip. Rusiya sülh məramlı komandanlığı Ermənistan və Azərbaycandan vəziyyətin həlli ilə bağlı təkliflərinə cavab gözləyir. Bülletində qeyd edilib. Həmçinin bildirilib ki, Rus sülh məramlıları öz missiyalarını davam etdirirlər. 30 müşahidə məntəqəsində sutkalık monitorik davam edir. Rus sülh məramlıları kontingentinin məsuliyyət zonasında pozuntu və təxribat qeydə alınmayıb.